Bu gün ATV telekanalında yayımlanan bizimlə səm verilişindən bizə müraciət etmiş Türkanın nəticəsi ilə paylaşırıq. Nəticəmiz həqiqətən də mükəmməl alınıb. Türkan 18 yaşındadır və əməliyyatımızdan artıq 5 ay tamam olub. Deməli, ilk mərhələdə ortodontumuz Süleyman Xəlil və stomatoloqumuz Eldar Fərəcəyov Türkanın dişləri üzərində əməliyyatlar həyata keçirdilər və dişləri əməliyyata hazırladılar. 2-ci mərhələdə mən Zərif Hatayeva və üst çənə cərahımız Elçin Məmmədovla birlikdə üst və alt çənə üzərində ortognatik əməliyyat icra edildi. Daha sonrasında mən Türkanın göz quruluşunu dəyişdirmək və daha cazibədar bir ifadə vermək üçün gözləri endoskopik orta yuxarı üslü çıxıqsı icra etdim və gözlərdə olan ekzavtalmidonbala gözlük yaradan qaldırmaq məqsədilə gözlərin basdırılması əməliyyatı icra olundu. Sonrakı mərhələsində rinoplastmımız Əli Hüseynzadə Türkevandə rinoplastika, rinoseptoplastika əməliyyatı icra etdi qapalı üsulla və təbii ki, burada görürsüz ki, üzərində problemlər var. Bu problemləri isə dermatoloqumuz Vaqif Abdullayev sayəsində aradan qaldıra bildik. Mən çox sevincliyim bu gün və ən əsası ona görə sevincliyim ki, ilk öncə e, mənim əvvəlki görünüşüm öz ruhumla üst-üstə düşmürdü. İndi isə tam bir-birini tamamlayır.